Abituriyentlərin ən çox verdiyi sual, müəllimə balımızı necə artıraq? Bunun çox sadə yolu var. İlk öncə əmin olmalısınız ki, proqramı tamamilə bitirmisiniz. Birinci və ikinci hissə. Ondan sonra götürürsünüz hər hansı bir ilin sınağını, onu yazırsınız və yazan zamanı isə bitirdikdə analiz etməyə başlamalısınız ki, mənim hansı tip suallarda çətinliyim var. Götürək fizikanı. Fizikada siz vahidlərdə yaza bilmirsinizmi? Düsturdan düstur çıxara bilmirsiniz? Yoxsa qrafiklərdə əziyyət çəkirsiniz? Zəif nöqtələrinizi birinci qeyd edirsiniz. Bunu hər bir sınaqda qeyd edin. Zəif nöqtələrinizi qeyd etdikdən sonra birinci özünüzə etiraf edirsiniz ki, mən burada zəifəm. Ondan sonra müəllimə bildirirsiniz. Müəllim isə sizə sırf imtahana düşmüş suallar, məsələn, mən tələbələrimə verirəm, sırf ancaq imtahana düşmüş suallar, qəbul tipli suallar verdirirəm, topluluğunu başdan işlətmirəm. Və həmin, məsələn, sırf vahidlərin açılışı, sırf asılı olmayan kəmiyyətlər və əziyyət çəkdiyiniz, problem çəkdiyiniz suallar hansıdırsa, həmin mövzuya aid konkret problem həll edici testlər işləməlisiniz və ən çox da səhv etdiyiniz və problem yaşadığınız mövzular üzərində işləsəz, ona köklənsəz daha yaxşı nəticə alacaqsınız. Abituriyentlərin səhv etdiyi bir şey var. O da bildiyi sualların üzərində daha çox işləyir, nəinki bilmədiyi. Ona görə də nəticə artmır. Nəticənin artması üçün isə davamlı olaraq səhvlərinizin üzərində işləməlisiniz. Bir də düzgün sualların üzərində işləməlisiniz. Yəni tam qəbula düşəcək. Əlavə suallara da ehtiyac yoxdur.